Başqaları səni həbs eləyərsə, oradan qurtulmağa bir çıxış yolun olar, bir ümidin olar. Amma vay o günə, özün özünü həbs eləyəsən. Bax onda hakim də sənsən, şahid də sənsən, müqəssir də. Belə olan halda, əgər sən ədalətli birisənsə, özün özünü heç vaxt bağışlamazsan. Heç vaxt.